Я Морозов Владимир Михайлович, главный тренер сборной Азербайджана по академической гребле. Хочу поздравить весь азербайджанский народ с Днем Солидарности и с Новым годом. Avarçəkən Məmmədzadə Ziya. Sizi Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni il münasibəti ilə təbrik edirəm. Bayramınız mübarək. Mən Məlikov Niyaz, avarçəkən. Sizi Dünya Azərbaycan Həmrəylik Günü və Yeni il münasibətilə təbrik edirəm. Mən Sadıxov Murad, avarçəkən. Sizi Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni il münasibəti ilə təbrik edirəm. Меня зовут Богдан Куруц, я тренер сборной Азербайджана по гребле на байдарках и каноэ. Поздравляю всех с Днем солидарности азербайджанцев и с наступающим Новым годом! Mən Paşayev Nurlan, avar çəkmənin akademik növü üzrə idmançıyam. Sizi Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni il münasibəti ilə təbrik edirəm. Mənim adım Amin Ramazanov. Mən avar çəkmə kayak növü ilə məşğulam. Sizi Dünya Azərbaycanlı Həmrəylik Günü və Yeni il münasibəti ilə təbrik edirəm. Mən Cavadov Mirnazim, Azərbaycan yığma komandasının kayak növü üzrə məşqçisi. Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni il münasibəti ilə təbrik edirəm. Mən Məmmədli Cahangir, sizi Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni il münasibəti ilə təbrik edirəm. Mən Əliyev Elvin, avar çəkmənin kayak növü ilə məşğulam. Sizi Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni il münasibəti ilə təbrik edirəm.